Salam əziz şagirdlər. Bugünkü dərsimiz 5-ci sinif dərsi Azərbaycan dilindən. Bizim riyaziyyat müəllimimiz adlı mövzu olacaq. Əlbəttə ki, yine həmişə olduğu kimi bu gün də mətni oxuduqdan sonra həmin çalışmaları bərabər işləyəcəyik. Bizim riyaziyyat müəllimimiz. Bizim 5-5 sinifimiz dəcəlliyə görə məktəbdə ad çıxarır. Hətta riyaziyyat müəllimimiz 2 dərsdən sonra bizim sinifə girməkdən imtina etdi. Onun yerinə Elşən müəllim təyin etdilər. Direktorumuzun dediyinə görə sinifimizin bəxti gətirib ki, Elşən müəllim kimi bir riyaziyyatçı bizə dərs deyir. Mən onun nə dərəcə dahi riyaziyyatçı olduğunu deyə bilmərəm. Ancaq bir şey dəqiq bilirəm ki, Elşən müəllim məktəbimizdəki başqa kişi müəllimlərdən fərqlənir. Onun kostyumu həmişə ütülü, qalstuku şuax, üzü təmiz qırxılmış olur və ondan heç vaxt siqaret iyi gəlmir. Ümumiyyətlə, onun nə xarici görkəmində, nə hərəkətlərində, nə də nışığında qüsur tapmaq mümkündür. Elşən müəllim ilk gündən sinifdə nümunəvi nizam-intizam yaratdı. Yox, elə bilməyin ki, o bizim üstümüzə qışqırır, valideynlərimizi məktəbə çağırdırır. Heç də belə deyil, o hərdən zarafatları ilə bizi güldürür də, ancaq bu gibi sinifdə nizam-intizama xələl gətirmir. Əksinə, onu möhkəmlədir. Çünki Elşən müəllim istəyi ilə başlayır və onun istəyi ilə bitir. Əgər uşaqlardan kimsə tərxəklik edib onun zarafatını davam etdirmək istəsə, özü amansız gülüş obyektinə çevrilir. Bunu isə heç kim istəməz. Çünki Elşən müəllimin gülüş obyektinə çevirməkdənsə, bütün fənlərdən işi almaq yaxşıdır. Bir də görürsən ki, uşaqlardan biri dərsdə bircə saniyə gecikir. Elşən müəllim arxasında özünü sinifə salmaq istəyir. Müəllim qapının ağzında dayanıb ciddi görkəmlə ona baxır. Yazıq uşaq büzüşüb, olar deyə ondan icazə alır. O isə sol əlini arxasına qoyub, sağ əlini sinifə doğru uzadır və deyir, buyurun, Əlahəzrət, mən nəkarəyəm ki, sinif gülməkdən uğunub gedir. Uşaq isə ayaqlarını sürüyə-sürüyə keçib yerində yerləşir və dərsin sonuna qədər utandığından başını qaldırmır. O bilir ki, bundan sonra uzun müddət sinifdə adı Əlahəzrət qalacaq. İndi özünüz düşünün, hansı uşaq bundan sonra riyaziyyat dərsinə gecikər? Elşən müəllimin bu qəribəliyi də odur ki, hər birimizə soyadımızla və siz deyə müraciət edirik. Yalnız bircə dəfə Orxan çətin bir məsələni həll edib, izahını verəndə müəllim əlini onun içinə qoyub dedi, Orxan, sənin başın yaxşı işləyir, onu həmişə işlət ki, paslanmasın. Həmin an biz qibdə ilə Orxana baxdıq. O, Elşən müəllimin sənini qazanmış ilk şagird idi. Lakin 2 gündən sonra Orxan da Elşən müəllimin təyin etdiyi bir qaydanı pozdu. Məsələ həllində çətinlik çəkən şagirdə müəllimdən icazəsiz gizlicə kömək etmək istədi. Bunun müqabilində o, Elşən müəllim gülüş obyektinə çevrildi. Sən müraciətindən məhrum oldu, üstəlik Pifaqorxan ləqəbi qazandı. Onda biz başa düşdük ki, Elşən müəllim qaydanı pozan, heç kəs güzəşt etməyəcək. Əziz şagirdlər, mətnin bu hissəsində sual gəlir. Sual nədir? Pifaqor kim olub? Elxana verilmiş bu ləqəbi uğurla hesab etmək olarmı? Cavabınızı əsaslandırın. Pifaqor bildiyimiz kimi qədimdə tanınmış bir filosof olub, riyaziyyatçı olub və bu da riyaziyyatın mükəmməl bir şəkildə bilən şəxs olub, əziz şagirdlər. Əlbəttə ki, Orxana verilmiş bu ləqəb uğurlu hesab etmək olmaz. Çünki Elşən müəllim bu adı ona verərkən, yoldaşına gizlincə kömək etdiyi üçün ona bir, belə deyək, tənqid hədəfi olaraq. Yəni, özünü Pifaqor mu hesab edirsən, sana kömək edirsən kimi bir düşünülür burada. Cavabımızı belə əsaslandıra bilərik. Davam edirik. Bir də başa düşdük ki, Elşənin əsas silahı kimi isə gülünc vəziyyətdə qoymaqdır. Onun nəzərində qaydalı pozan şəxs sadəcə olaraq təmbəl, yalancı və ya dəcəl deyil, gülüncdür. Elşən müəllim də onun gülünc olduğu ustalıqla hamının nəzərində çatdırır. Bu silah kütləvi qırğın silahı idi, çünki o sinifin həmrəyini pozurdu. Bu gün ham bir nəfərə gülürdü, ertəsi üçün həmin uşaq ham ilə birlikdə bir başqasına gülürdü. Mətnin bu hissəsində yenə ikinci sual gəlir. Elşən müəllimin xarakterinə münasibət bildirməkdə debat keçirir. Birinci qrup Elşən müəllim müsbət obrazdır, ikinci qrup Elşən müəllim mənfi obrazdır. Əlbəttə ki, hər kəsin bir fikri ola bilər, debat keçirilə necə deyə bilərik, Elşən müəllimin hansı bir xüsusiyyətini müzakirə edə bilər.
Düşünək ki, yaxşı xüsusiyyət cəhətdən deyə bilərik ki, Elşən müəllim bir riyaziyyatçı kimi geyimindən, keçimindən, davranışından, hətta şagirdimizin dediyi kimi üstünə siqaret iyi gəlməsi cəhətdən fərqlənə bilər. Bu yaxşı bir şeydir. Yəni riyaziyyatı da sevdirməsi cəhətdən, hətta yer gəlir deyə dərsin ortasında şagirdlərinə zarafat eləyib güldürməsi əlbəttə ki, qədərində. Amma digər debat üzvləri deyə bilər ki, yox, Elşən müəllimin şagirdlərə, gecikən şagirdə buyurun əlahəzət deməsi, mən kiməm deməsi, yəni onu belə deyəcək, gecikdiyi üçün utandırma cəhətdən deyə bilərik. Yəni bu, əlbəttə ki, hər kəsin fikir cəhətdən ola bilər, amma biz bunu düşünək ki, dərsə gecikmək olmaz və digər yoldaşlarımıza müəllimdən icazəsiz gizlincə, verilən sualı gizlincə kömək etmək olmaz. Əlbəttə ki, bu dərsdə müəllimin nəzarəti altında olsa daha yaxşı olar, siz də daha yaxşı öyrənərsiniz, dərsdə pozulmaz. İkinci sizə oxuyuram, əziz şagirdlər. Artıq 2 həftə idi ki, Elşən müəllimizə dərs deyirdi. Mən onun gülüş obyektini çevirməmək üçün əlimdən gələni edirdim. Ancaq başa düşürdüm ki, bunun gecik tezi var. Nəhayət həmin gün gəlib yetişdi. Elşən müəllim hamıya iş vərəqləri paylayıb fərqli tapşırıqlar verdi. Özü isə müəllim masası arxasına əyləşib kitab oxumağa başladı. O həmişə belə edir. Başqa müəllimlər kimi partaların arasında gəzib şagirdlərə nəzarət etmir. İlk dərslərdə bəzi uşaqlar bundan istifadə bir-birinə kömək etmək istəyirdilər. Sonra məlum oldu ki, Elşən müəllim gözü kitabda olsa da o sinifdə hamını görür, hətta partaların altında nə baş verdiyini də bilir. Mən iş vərəqini məsələdən heç cür başa vərəqindəki məsələdən heç cür baş çıxara bilmirdim. Arada artilleriyaya mərmisi haqqında danışılırdı. Mərmi topdan çıxdıqdan sonra filan sürətli, uçur filan saniyədən sonra hədəfə dəyirdi. Soruşulurdu ki, hədəf filan qədər uzaqlaşdırılsa, topdan çıxan mərmi neçə saniyə ona çatar. Bir sözlə, hər şey o qədər dolaşıq idi ki, məsələnin şərtini neçə dəfə oxusam da başa düşə bilmirdi. Fərdi tapşırıqlara ayrılmış vaxt bitdi. Elşən müəllim şagirdlərin işini yoxlamağa başladı. Artıq növbə mənə çatdı. Deyərsən, bugün gülüş obyekti olmaqdan canını qurtara bilməyəcəkdi. Üçüncü sual gəlir şagirdə burada. Siz hekayə qəhrəmanın yerində olsaydınız, nə edərdiniz? Əlbəttə ki, biz doğrusunu edərdik. Yəni, yazmamışıqsa, o şəkildə müəllimə verməmiz düzgün olardı. Çünki müəllimi düşünürük ki, orada kiməsə köçürük, kimə istifadə verdiyimizə, istifadə etdi verdiyimizdə, orada müəllimi yox, özümüzü aldatmış olduq. Əlbəttə ki, onu biz yazmamışıq. Yəni, düşünürəm ki, siz də belə düşünürsünüz. Birdən mən bərkdən öskürməyə başladım. Mənim belə bir məharətim var. İstədiyim vaxt öskürə vasıqla bilərəm. Bunu elə edirdim ki, ətrafdakılar öskürəyə və asıqların həqiqi olduğuna inanırlar. Mən gözüm yaşadınacaq öskürdüm və nəhayət Elşən müəllim diqqətini özümə cəlb edə bildim. O diqqətlə mənə baxdı. Mən fürsətdən istifadə etdim. Müəllim, boğazımda nə isə qalıb, həbsi olar, həkimə gedim. Gedin, zamanlı, çalışın, tez qayıdasınız. Mən öskürə sinifdən çıxdım. Dərsin sonunda 25 dəqiqə qalırdı. Mənə 15-20 dəqiqə vaxt qazanmaq lazım idi. O vaxtda yəqin ki, fərqli tapşırıq gözlərimi iş qurtarardı və müəllim yeni dərsə keçərdi. İndi əsas məsələ o idi ki, dəhlizdə direktor və ya dərs hissə müdürü və ilə rastlaşmayı. Mən vaxtın bir hissəsini dəhlizin uzaq güşələrində və pilləkənlərdə keçirdim. Beləliklə, bir təhər 15 dəqiqə yola verdim və sinifə qayıtdım. Qapını açıb yenidirmək keçirmək üçün icazı istədim. Elşən müəllim mənə çoxdan gözlərmiş kimi dedi. Zamanla, vaxtında qayıtmışsınız. Ümid edirəm, boğazınız öz qaydasındadır. Buyurun, məsələnizin həllini sizə göstərin. Bizə göstərin. Elə bir başıma qaynar su tökdülər. Kaş ki, 5 dəqiqə də gec gələydim. Çarəsiz halda lövhənin qarşısında dayanıb, bir sinifə, bir də müəllimə baxdım. Elşən müəllim qətiyyətlə. Buyurun, dedi. Mən kəkələdim. Artilleriya mərmisi, bu nə iş idi? Mən düşdüm. Elşən müəllim niyə susur? Bir dəfəlik deyəcəyini deyəydi. Uşaqlar gülüşəydi. Mənim də canım qurtaraydı. Yaranmış sükutla, sükuta dözməyib, bir də təkrar etdim. Topdan atılan artilleriya mərmisi yenə susdum. Elşən müəllim mənə yaxınlaşıb, dedi. Zəhmət olmasa ağzınızı açın. A deyin. Sinifdə qıltı səslər işidildi. Çarə yoxdur, mən ağzımı açıb, aa, dedim. Elşən müəllim diqqətlə boğazına baxıb, başını buladı. Vay, vay, yoldaş artilleriyist. Sən demə, mənim müəllim boğazınızda
qalıbmış. Deməli, buna görə öskürürdünüz. Siftəki gülüş partlayışından qulaqlarım cingildədi. Sifətim alışıb yanırdı. Necə qızardığımı özüm də hiss edirdim. Beləcə mən də artillerist ləqəbi qazandım. Bu hadisədən sonra mən bir şeyi dərk etdim. Həyatda ən pis şey gülüş vəziyyətdə qalmaqdır. Bu vəziyyət düşməmək üçün isə bəzi dəyərlərə malik olmalısan. Yalan danışmamaq, məsuliyyətli və çalışqan olmaq, qəbul edilmiş qaydalara riayət etmək. O gündən qərar aldım ki, nə olur olsun, bu qaydaları pozmayacaq. Mətn burada tamamlandı, amma buna baxmayaraq, dördüncü sual gəlir. İki hissədən ibarət bir mətnin hər bir hissəsinin məzmununa uyğun başlıqlar adlandırın. Misal olaraq, birinci hissə necədir? Sinif haqqında məlumat verilir, Elşan müəllimin dərs alınması. Ümumiyyətlə, belə mətnə belə ad verə bilərik, mənim fikrimcə. Ad verə bilərik ki, Elşan müəllimin digər şagirdlərin zarafatını adlandıraraq ümumi zarafat, ümumi ləqəb qoyulması, bir də əsas ləqəbin qoyulması da deyə bilərik ki, bu da bizə mətnə danışan adına bağlı ola bilər. Əziz şagirdlər, burada mətnin bitdiyi üçün çalışmalara başlayır. Çalışmalara başladıqda, əlbəttə biz çalışmalar işləməliyik. Ona görə də söz ehtiyatı adlı başlıqdan başlayıb çalışma 5-i yazın. Çalışma 5. Yol vermək ifadəsinin mənasını izah edin. Bu ifadənin yol və vermək sözlərinin məna bağlı var. Yazıram, yola vermək. Əziz şagirdlər, yola vermək frazoloji birləşmələrdir. Birləşmədir. Nə haqlı olaraq belə bir sual verə bilərsiniz. Frazoloji birləşmə nə? Frazoloji birləşmə əvvəlki söz, əvvəlki mənasını birləşərək əvvəlki mənasını itirir. Misal, yol vermək. Ayrı-ayrı sözlər bunlar. Düşünək. Bunlar ayrı-ayrı sözlərdir. Əvvəl ayrı-ayrıqda həqiqi mənada işlənir. Yəni, yol bildiyimiz, vermək də nəyəsə təqdim etmək, kiməsə vermək mənasını düşünə bilər. Amma bu sözlər birləşərək frazoloji birləşmə əmələ gətirir, gördüyümüz kimi. Yəni, əvvəlki həqiqi mənasını itirib məcazi mənada işlənir. Yola vermək ifadəsini yəni, başdan solda eləmək, başdan eləmək kimi də düşünə bilərik. Bu ifadəni bu cür izah edə bilərik, mənasını başdan etmək, dəqiq yox, dəqiq deyil. Yəni, elə belə yazmış kimi ifadə edib əvəz edə bilərik. İndi əziz şagirdlər 6-cı çalışmanı yazmaq üçün mən lövhəni sildim. Çalışma 6-nı yenə davam edirik. Çalışma 6. İndi baxaq. Mətnində boğazında qalmaq fərqli hansı mənalarda işlənir? Yazıram. Yəni, mətnindəki bu boğazında qalmaq sözünü təkrarlamaq üçün, əlbəttə ki, burada mətnini xatırlatmaq üçün deyirəm. Burada nə deyir? Məsələn, Şəməndir zəhmət olmasa ağzınızı açın, adi, filan-filan deyir, vay-vay yoldaş artiririz. Sən demə, məlumi boğazında qalıbmış. Yəni, boğazında qalıbmış mənada dedikdə, yəni, belə düşünə bilərik. Əlbəttə ki, orada məlumin boğazda qalmağı mümkün deyil. Amma orada Elşən müəllim orada bir şey bildirmək istəyir ki, yəni, boğazında qalıb danışa bilmirsən. Danışa bilməmək. Bunu nə üçün deyir Elşən müəllim? Əlbəttə ki, yəni, orada şagirdin yalan danışdığını bildiyi üçün bunu bildirir ki, yəni, sən yalan danışdın, yalandan icazə aldın, çölə çıxdın kimi ifadələri və eləyərək Elşən müəllim bildirir ki, o, həqiqətən yalan danışır. Yəni, bu yalanın da doğru olmadığını həmin şagirddə bilir və mətnin sonunda da bildirir ki, bir daha yalan danışmayacağım və bəzi şeylərdir, mənimsə mənimə söz verir.
Əziz şagirdlər, bizə ayrılan vaxt burada bitdi. Yəni çalışmanın mətnində sonra verilən çalışmanın davamını işləmək üçün gələn dərsimizdə görüşənə qədər sağ olun.